Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında Aktual Verilişinin növbəti buraxılışı efirdədir Aktual Verilişinin. Bugünkü qonağım Hüquq və İnkişaf İctimai Birliyinin sədri hüquqşünas Hafiz Həsənovdur. Hafiz bəy, xoş gəlmiş studiyamıza. Çox sağ olun, təşəkkür edirəm. Hafiz bəylə biz Ədliyyə Nazirliyinin QHT-lərlə bağlı yeni təkliflərini, daha doğrusu yeni qaydalarını müzakirə edəcəyik. Ədliyyə Nazirliyi qeyri-hökumət təşkilatlarının fəaliyyəti ilə bağlı qaydalar hazırlayıb. Yeni sənəd qeyri-hökumət təşkilatları xarici qeyri-hökumət təşkilatlarının filial və ya nümayəndəliklərinin fəaliyyətinin öyrənilməsi qaydaları adlanır. Sənəd QHT-lərin nizamnaməsi və bunun qanunvericiliyə uyğunluğunun hüquqi və təşkilati əsaslarını müəyyən edir. Hafiz bəy, nə deməkdir bu? Kamran bəy, əslində bu yeni bir şey deyil. Məsələ burasındadır ki, qeyri-hökumət təşkilatları haqqında qanunvericiliyə dəyişiklər ki, gedirdi ötən 2014-cü, 2013-cü ilin sonlarında. Və həmin dövrdə qanunvericiliyə, QHT qanunvericiliyə edilən son dəyişikliklərdən biri də bununla bağlı idi. Belə ki, qeyri-hökumət təşkilatları, ictimai birliklər, fondlar haqqında qanuna yeni bir maddə əlavə olundu. Bu 30-1 maddəsidir. Yəni, bu maddə belə nəzərdə tuturdu ki, qeyri-hökumət təşkilatlarının, habilə xarici qeyri-hökumət təşkilatlarının filial və nümayəndəliklərinin fəaliyyətinin onların nizamnamələrinə və Azərbaycan Respublikası qanunvericiliyinə uyğunluğunun öyrənilməsi. Yəni, qanunvericiliyə bu müddət gətirilmişdi və qanunun tətbiqi ilə bağlı Azərbaycan Respublikası Prezidentinin fərmanında, yəni müvafiq icra hakimiyyəti orqanı tərəfindən bu qaydaların hazırlanması nəzərdə tuturdu. Və belə bir qaydalar artıq hazırlanıb, yəni bu qanunda nəzərdə tutulan hətta son dəyişikliklərlə bağlı qanunda nəzərdə tutulan bir qaydalardır. Bu qaydalar indi Ədliyyə Nazirliyinin, deməli, kollegiyasının 28 dekabr 2015-ci il tarixli 11 nömrəli qərarının təsdiqlənmiş qaydalardır. Qaydalar siz dediyiniz kimi, yəni qanuna uyğun olaraq qeyri-hökumət təşkilatlarının, xarici qeyri-hökumət təşkilatlarının filial və nümayəndəliklərin fəaliyyətinin öyrənilməsidir. Bu qaydalar çox geniş bir mərhələni nəzərdə tutur. Mən onu da qeyd edeyim ki, bu qaydaların qəbul edilməsinə dək və qanunda bu normaların təsbit edilməsinə qədər də Ədliyyə Nazirliyi qeyri-hökumət təşkilatlarında yoxlamalar apara bilirdi, fəaliyyət öyrənə bilirdi. Yəni birbaşa təşkilatın özündə, təşkilatın təqdim etdiyi sənədlərlə bağlı, yaxud təşkilatın fəaliyyəti ilə bağlı, hər hansı məsələlərlə bağlı. Bu yoxlamalar gedirdi və ötən vaxtlarda, təxminən qeyri-hökumət təşkilatları ilə bağlı başlanan bir sıra cinayət işlərində də bu tip məsələlər var idi. Yəni, demək istəyirəm, bu da yeni bir şey deyildi. Baxmayaraq ki, qanunda hətta o normalar nəzərdə tutulmamışdı və bu qaydalar yox idi. Qanunun 30-cu maddəsi imkan verirdi ki, qeyri-hökumət təşkilatlarının fəaliyyətinə nəzarət həyata keçirən Ədliyyə Nazirliyinin qeydiyyət və notariyyat baş idarəsi tərəfindən belə bir hal aparılsın. Əgər imkan verirdisə, yenidən bu qaydaların tətbiqi, yəni nəyə əsas verirdi? Məsələ burasındadır ki, mən də hesab edirəm ki, real olaraq fəaliyyət var idi, faktiki münasibətlər var idi, faktiki yoxlamalar var idi, faktiki bu fəaliyyəti həyata keçirirdi, ancaq onun dəqiq, konkret hüquq qaydaları yox idi. Təbii ki, bu tələb eləyirdi ki, belə bir qaydalar müəyyən olsun. Mən bir hüquqşünas kimi, qeyri-hökumət təşkilatının təmsilçisi kimi hesab edirəm ki, bu qaydalara, nə qanuna, 30-1-ci maddənin əlavə olunmasına, nə də belə bir qaydaların qəbuluna ehtiyac yox idi. Yəni, Ədliyyə Nazirliyi onsuz da 30-cu maddənin tələblərinə uyğun olaraq bunu verirdi. Sonra qanunvericiliyə müəyyən dəyişikliklər edilmişdi. Qeyri-hökumət təşkilatları hər dəfə öz ali orqanını yığıncağından sonra sənədləri təqdim edirdi. İstənilən vaxt müraciət edilib bu yoxlamanı həyata keçirə bilir. Yəni, bu formada bunun edilməsinə ehtiyac yoxdur. Görünür, zərurət olub ki, bunun hüquqi əsasları yaradılsın ki, sabah məhkəmə mübahisələri olanda bu aydınlaşdırılsın. Həm də o tərəfdən bir şey də qeyd edim ki, təbii ki, bu qaydalar və son dəyişikliklərə uyğun olaraq, deməli, qeydiyyat orqanının, yəni bu fəaliyyəti, qeyri-hökumət təşkilatlarının fəaliyyətinin öyrənilməsi qaydaları, qeydiyyat orqanı kifayət qədər imkan verir, geniş imkanlar açır ki, o qeyri-hökumət təşkilatlarının demək olar ki, bütün fəaliyyətini yoxlaya bilsin. Mən nəyə üzə çıxarmaq istəyirlər, nəyi öyrənmək istəyirlər? Siz qeyd elədiniz, qanun özündə də var. İki məsələ qoyur qanunun, hansı ki, 30-1-ci maddəsində göstərir ki, bir, qeyri-hökumət təşkilatı öz nizamnaməsinə uyğun fəaliyyət göstərirmi? Yəni, müvafiq QHT-nin nizamnaməsi var.
İstər ictimai birliği olsun, istər fond olsun, bunun öz nizamnaməsi var. Qeyri-hökumət təşkilatı öz fəaliyyətini nizamnaməsində nəzərdə tutulan fəaliyyət predmetinə uyğun mu həyata keçirir? Qeyri-hökumət təşkilatı daxili idarə etməsini, nizamnaməsinə uyğun mu həyata keçirir? İclaslarını keçirirmi? İdarə heyətinin iclasları olurmu? Nəzarət təftiş komissiyasının tutaq ki, şeyləri daxili reyestrə aparırmı? Yəni geniş bir hallar var budur. İkinci bir hal qanunvericiliyə əməl eləyirmi? Tutaq ki, nizamnaməsi ilə yanaşı qeyri-hökumət təşkilatı ona birbaşa və yaxud dolayısıyla aid olan tutaq ki, hüquqi tələblərə, qanunla müəyyən olmuş normalara əməl edirmi? Bunun da dairəsi olduqca genişdir və mən söhbəti həm də ona gətirmək istəyirdim ki, bu qaydalar predmet baxımından çox geniş dairəni əhatə eləyir. Hansı ki, mən qanunun 30-1-ci maddəsi bu qədər də geniş bir müddaları predmeti nəzərdə tutmurdu. Yenə o fikrə qayıdıram, qısaca olaraq vaxt məhdudiyyətindən deyim ki, deməli, predmet, nizamnamə, müvafiq qeydiyyə aid olan qanunlar, hətta dolayısıyla hansısa formada bu qeyri-hökumət təşkilatının fəaliyyətinə, istər onun maliyyə fəaliyyəti, istər nizamlama fəaliyyəti, istər başqa fəaliyyəti ilə bağlı nələr aiddirsə, hamısına toxunan bir məsələdir. Yəni, geniş bir fəaliyyətdir. Ona görə də mən burada yumşaq gedir qaydalarına da. Əslində, bu, deməli, filial nümayəndələrinin fəaliyyətinin öyrənilməsi yox. Mən deyərdim ki, bu qeyri-hökumət təşkilatlarının, xarici qeyri-hökumət təşkilatlarının, filial və nümayəndəliklərin fəaliyyətinin geniş və hər tərəfli yoxlanmasıdır. Nəzarətə götürülməsi. Hə, bir növdə geniş bir nəzarət yoxlama bu formada. Yəni, fəaliyyətin öyrənilməsi anlamda başqa cür. Yəni, yoxlama daha geniş, daha dərin bir formada. Nə öyrənməyə çalışırlar, soruşdum. Siz dediniz ki, birinci halı səsləndirdiniz. Nizamnaməyə uyğun və qanunvericiliyə uyğun fəaliyyət göstərirlərmi? Tamam. Əgər bunu yoxlamaqdırsa məqsəd, belə baxanda, yəni kənardan bir baxış da olduqda normal yəni. Belə də olmalıdır. Amma məqsəd doğrudan mı, budur mu, Hafiz bəy? Yox, indiyə dək mən bir şey qeyd edeyim. O tendensiya, təbii ki, hansı ki, 2011-ci ildə başladı, iyunun 30-unda qeyri-hökumət təşkilatı. O qeyri-hökumət təşkilatları haqqında qanunvericilik ki, sərtləşdirilməyə başladı. Həm də hüquqi şəxslərin dövlət reyestri və dövlət qeydiyyatı haqqında qanunvericilikdə. Yəni, bu proses qeyri-hökumət təşkilatlarının fəaliyyəti ilə bağlı o qanunvericiliyin sərtləşdirilməsi birbaşa qeyri-hökumət təşkilatının daha ciddi nəzarət altında saxlanmasına xidmət edən bir məqamdır. Bu proses də onun bir davamı kimidir. Yəni, burada da yeni qaydalar da o sərtləşmə istiqamətində QHT-lərin sərt nəzarət altına alınması gətirib. Hansı ki, iş yoxdur, şey yoxdur. Bir şey alıda qeyd edirəm ki, hazırda tendensiya qeyd edir. Prezidentin müəyyən fərmanları, göstərişləri, sərəncamları var və bu iqtisadi böhran çərçivəsində bunlar daha çox səslənir ki, geniş imkanlar verilsin, əsasən kommersiya qurumlarına, sahibkarlığa, filana. Bu tendensiya da sanki kommersiya qurumlarının fəaliyyətinə daha geniş imkanlar yaradılır. Ancaq qeyri-kommersiya qurumları kimi, onun bir halı kimi qeyri-hökumət təşkilatlarının həm hüquqi mühiti, həm fəaliyyət dairəsi sıxışdırılır. Bu tendensiyanı anlamaq olmur ki, eyni vəziyyət burada niyə yaradılmır? Belə görülür ki, artıq qeyri-hökumət təşkilatlarına ki, o təpkilər var idi, təziklər var idi, proseslər gedir. Bu qaydalar, bu dəyişiklər həm də onu sübut elədi ki, bu proses qeydələrə münasibətdə davamlıdır. Yəni, tendensiyalı deyil. Hesab olunurdu ki, Azərbaycanın hansısa dövlət təhlükəsizliyinə filana, milli təhlükəsində zərər gətirən fəaliyyətlər var. Yəni, ötən dövrdə ki, bu bir sıra qeydlərlə bağlı aparılan cinayət işlərdə də bunu göstərdi ki, bu əsasən məqsəd budur, fikir budur. Sanki qeydlər bir fonda yaranır ki, xarici ölkələrə bir növ casusluq fəaliyyəti edir, hansısa formada nələr planlar. Tərcənd ki, məhkəmələrdə və o tam qeyri-hökumət təşkilatlarına qarşı qaldırılan cinayətçiləri göstərdi ki, burada siyasi amillər yox, əsasən onların tam olduğu müddələr iqtisadi amillərinə var. Yergidən yayınmadı, mənimsəmədi, filan-filan bu tipləridir. Yəni, ortada QHT-lərin bu fəaliyyətini, yəni bu cür, belə deyək də, milli təhlükəsizliyə zərər gətirəcək fəaliyyətinin hüquqi əsasları sübut olunmadı. Yoxdur, bu faktor ortada yoxdur. Ancaq görünür, hansısa qruplar üçünmü deyən belə hakimiyyət çevrəsi, hansısa hakimiyyət çevrəsi üçünmü bu maraq hələ də qalır. Və bir şey də qeyd edəyim ki, bunu bir səmimi vətəndaş olaraq deyim, buna burada bir qərəz olaraq bunu demirəm. Proseslərin gedişi də göstərdi ki, əslində bu son proseslər, Milli Təhlükəsizlik Nazirliyinə bağlı baş verənlər,
Onu göstərdi ki, əslində qeydlər təhlükə deyildi. Təhlükə elə o təhlükəsizlik cavabdı, təhlükəsizlik cavabdı olan qurumlardan o müəyyən xoşa gəlməz hallar oldu. Mən bu baxımdan hesab edirəm ki, hazırda Azərbaycanda qeyri-hökumət təşkilatları haqqında qanunvericiliyinə yeni bir baxış olacaq, yeni bir yanaşma olacaq və bu tip məsələlər getdikcə aradan qaldırılacaq. İndi təsəvvür edin, mən dedim predmet genişdir. Ancaq burada yoxlamalara əlavələr nədir? Dövrülük artıq. Məsələn, əvvəl yox idi ki, Ədliyyə Nazirliyi hansı halda nə qədər qeydini yoxlayacaq. Ancaq burada qoyulur, hər il dekabr ayında müəyyən olunacaq ki, hansı qeyri-hökumət təşkilatlarının planlı şəkildə yoxlaması aparılacaq. Belə deyək də, mən fəaliyyətini öyrənməsi demirəm. Yəni, qanunvericilikdə bu şeydə real olaraq nədir onu, o formada. Yoxlamalar aparılacaq, nəzarətin o təmin olunması baxımından. Bunu bölür iki yerə. Hətta tutaq ki, illik müəyyən olunan ki, planlaşdırma var ki, planlı şəkildə bu qeyri-hökumət təşkilatları fəaliyyəti öyrənəcək, yaxud real olaraq fəaliyyəti yoxlanılacaq. Ancaq plandan kənar yoxlamalar da var. Yəni, plandan kənar yoxlamalar da budur. Mətbuatda informasiya gedərsə, QHT əməkdaşlarının, yəni iştirakçıların, QHT-lərin təhsillərindən, üzvlərindən şikayətlər olarsa, yaxud reyestrə təqdim etdiyi sənədlər var, o sənədlərdə hansısa ehtimallar yaranarsa. Demək istəyirəm ki, artıq planlı şəkildə QHT-lər bir növdə bu yoxlamaların süzgəcindən keçiriləcək bu qaydalardan sonra. Siz deyirsiniz, bu var, nə var idi? Mən yəni demək istəyirəm ki, artıq bu sistemləşmiş bir şey yaradacaq və QHT-lərin yəni hər il tutaq ki, bu QHT-lərin necə olması, nə olması, özü də bu məlumatlar ümumiləşməlidir, sonra elan olunmalı, dərc olunmalı, məlumatlar verilməlidir, nədən nə gedib. Bax, bu imkanlarda mənə elə gəlir ki, artıq daha çox bütün QHT-lər üçün yox, yəqin ki, əvvəlcədən o müstəqil qalan, onsuz da qeyri-hökumət təşkilatı yoxdur. Mən qeyd edim ki, bu təşkilatların bir fəaliyyəti də qalmayıb. Bax, bunlar var. Bu barədə sizdən soruşmaq istəyirdim. Özünüz toxundunuz, 2011-ci ildən bu yana QHT-lərlə bağlı qanuna əlavə dəyişiklər, eyni zamanda qanunun sərtləşdirilməsi prosesləri baş verdi. QHT-lərə baskılar baş verdi, yəni bəzi qeyri-hökumət təşkilatlarının sədrləri hazırda həbsdədir. Bəziləri üçün, ümumiyyətlə, ümumi bir qeyri-hökumət təşkilatlarının işi ilə bağlı bir cinayət işi də açılmışdı. Ümumiyyətlə, təkcə qeyri-hökumət yox, xarici qeyri-hökumət təşkilatının filialları. Hamısının işi ilə bağlı bir. Və bundan sonra qrantlar haqqında qanuna bir sərt tətbiq olundu və sərtləşdirilmə və indi də bu yeni qaydaların tətbiqi. Sizcə, bütün bunlar ona hesablanmayıb mı ki, dövlətdən, belə deyək, maliyyə alan QHT-lərdən başqa, digər bütün QHT-lər, müstəqil QHT-lərin, xaricdən qrant alan QHT-lərin sıradan çıxarılsın. Bu, ona hesablanmayın mı? Əslində, bu dəyişikliklər ki, olmuşdur, siz dediniz, mən bugün söhbətimizin mövzusu sırf yəni, qeyri-hökumət təşkilatlarının fəaliyyətinin öyrənilməsiylə bağlı qaydalardan gedirdisə, yəni, burada artıq biz buna daha çox yönüm veririk. Ancaq o başqa bir mövzudur ki, bu tərkib də daxil, bu qaydalar da daxil olmaqla qrant haqqında qaydaların sərtləşdirilməsi, tutaq ki, xarici donorların Azərbaycanda donor hüququ əldə etməklə bağlı yeni qaydaların, sonra qrant haqqında qrant alınması qaydalarının qaydalarla bağlı, qrantların qeydiyyat qaydalarla bağlı hansı ki, yeni nazirlər kabinetində şeyləri var. Yəni, bunlar onsuz da tutaq ki, elə sərt hallar müəyyən eləmişdi ki, istər xarici donorlar ki, hansısa ki, Azərbaycanda qrant vermək hüquq əldə edir, onların qeydə alınmaması, bu hüququn verilməməsi üçün həmin qaydalar kifayət qədər imkanlar nəzərdə tutur. Hansı ki, bunu da bu qaydalarla da, mövcud qaydalarla da, indi qüvvədə olan qaydalarla da qrant vermək hüququnu əldə etmək demək olar ki, mümkünsüzdür. Orada elə normalar var ki, hətta xarici qeyri-hökumət təşkilatının, xarici təşkilatının bütün demək olar ki, sənədləri, təqdim etdiyi sənədlər, məlumatlar yerində olsa da bir-iki subyektin normalar var ki, normalar keçilir. Məsələn, orada yazılır ki, müvafiq icra hakimiyyəti qeydiyyat orqanı rəyini öyrənir, hansı ki, o tutaq ki, Maliyyə Nazirliyinə müraciət edib, buna vermək olar, vermək olmaz qrant hüququnun əldə edilməsi. Sənətlər düzgündürsə, iqtisadi baxımdan uyğundursa, qrantın məqsədi Azərbaycanın siyasətinə, tutaq ki, iqtisadi yönümünə uyğun gəlirsə, hətta belə hal da göstərilir ki, Maliyyə Nazirliyi müraciət edir müvafiq icra hakimiyyəti. Müvafiq icra hakimiyyəti orada tam bilinmir nədir. Belə ehtimal olunur, bu da təhlükəsizlik orqanlarından biri olar. Və bu formada olar, əgər bildirsə ki,
bu məqsədə uyğun deyil, demək istəyirəm. Hətta bu sənədlər düz olsa belə, yenə də imtina edə bilər. Yəni demək istəyirəm ki, o icra orqanları ki, o işi aparırlar, istədiyi yəni donora bu hüququ verə bilər, istədiyinə verə bilməz. Yəni sənədləri düz olsa belə. İkinci bir məqam, qrantların qeydiyyatı ilə bağlı. Tutaq ki, GHT, resipient, donordan aldığı bütün sənədləri yeni qaydalara nə qədər sərt olsa da, uyğun müəyyən eləsə də, yenə də orada imkan var ki, qeydiyyat orqanı onun məqsədə uyğun hesab eləməz. Yəni, demək istəyirəm ki, bu kompleks bir məsələlərdir. İstər qeyri-hökumət təşkilatları, ictimai birlikləri haqqında qanun edilən dəyişikliklərlə bağlı məsələlər, istər qrant haqqında qanunvericiliklə bağlı edilən dəyişikliklər, istər inzibati xətalarla bağlı. İndi mən deyim ki, hətta bu fəaliyyətin öyrənilməsinə mane olma, fəaliyyət nəticəsində ortaya çıxan məsələlərin, yəni belə deyək də, pozuntuların, qanuna uyğun olmayan hallarla bağlı çox ciddi inzibati cərmələr müəyyən olur. Bu, mən deyim ki, 1500 manatdan gəlir 8000 manata qədər, hətta bir sıra hallarla 15000 manata qədər inzibati cərmələrin olması nəzərdə. Ancaq bugün fəaliyyəti olmayan, heç bir iş görməyən, qeyri-hökumət təşkilatlarının bu imkanı varmı? Deyim ki, bu qədər sərt cəzalar digər qurumlara nisbətdə, hətta kommersiya qurumlarının hansısa tutaq ki, inzibati xəta törətməsinə qədər, hansı ki, onlar QHT-də məqsəd gəlir deyil, onlar orada gəlir var. Kommersiya. Onlarda da yəni, bu səhqidə bu cür nə şeylər yoxdur. Yəni, inzibati cərmələrin həddi yoxdur. Bax, belə sıxışdırmalarla, bu formada məsələnin qoyuluşundan bir şey də qeyd edelim Kanan bəy. Bu həm də burada göstərilir ki, bu qaydalar tutaq ki, yəni yoxlamalar aparırlar ki, fəaliyyətin, bu QHT-nin fəaliyyətinin yəni problem yaratmamalıdır. İndi proseduru göstərək ki, burada nəzərdə tutulan nədir? Siyahi alındı, gələni bu QHT-lərdə yoxlamalar aparacaq, fəaliyyət öyrənəcək. Deməli, 7 gün qabaq QHT-yə müraciət olunur, 30 gün müddətində bəli, yoxlama aparılır, zərurət halda 30 gün artırılacaq, sonra, ondan sonra 30 gün müddətində akt tərtib olunur, bu artıq 9 ay gedir də, belə bir az da məsələlərin, proseslərin uzanması, demək olar ki, QHT fəaliyyətinin, bir illik fəaliyyətinin haradasa üçdə birini ancaq bunlara verir. Özü də bu qaydalarla tələb olunur ki, burada tutaq ki, hansı sənədlər sizə dərhal verilsin, fəaliyyətə maneçilik törədilməyinə qədər görə hansısa inzibati sanksiyalar var, cərmələr var. Yəni, bu formada aparılan bir yoxlama da əslində qeydinin fəaliyyətinə kömək etmək məqsədi daşımır. Düzdür, qanunda, qaydalarda göstərilir ki, yoxlamalarla, yəni aparılan fəaliyyətin öyrənilməsinin məqsəd təkcə pozuntuların aradan üzə çıxarılması deyil, həm də profilaktik bir şeydə gələcəkdə pozuntuların aradan qaldırılmasına bir yardım xarakteri daşıyır. Bax, ancaq qaydaların sonraki müddəaları göstərim ki, bunlar hansı formada həyata keçirilir. Yəni, bir tərəfdə yəni, yoxlamana, fəaliyyətin öyrənilməsini həyata keçirən qurumda hədsiz, geniş və hər tərəfli bir səlahiyyət var. Onun əhatə dairəsində çox genişdir fəaliyyətin öyrənilməsini. Və bir tərəfdə çox az, tutaq ki, o münasibətdə, qeyri-hökumət təşkilatlarının münasibətdə azdır. Bundan başqa nələr ola bilər? Mən bunu dəfələrlə təkrarlamışam. Sanki bizim bu qanunvericilikdə bir növ hüquqi stil itir, qanunverici teorikasının tələbləri itir. Bəzən konstitusiyanın müddalarına belə tutaq ki, mübahisələndirilsə məsələ, məsələ bunu görsün. Mən deyərəm ki, bu məsələni əgər qanunun aliliyi, məhkəmələr düzgün məsələlərə baxsa, obyektiv baxsa, əslində mən deyərdim ki, bu qaydalar aparsaq, təbii ki, bu inzibati orqanın qərarıdır. İnzibati məhkəmələrin apellyasiya instansiyasına müraciət eləməklə mübahisələndirib bu qaydaların bir sıra normalarını hətta ləğv eləmək olar. Mən buna hüquqşünas kimi məsuliyyətlə deyirəm. O baxımdan ki, yəni, ziddiyyət çoxdur. Qanunlara və konstitusiyaya zidd olan məqamlar çoxdur. O baxımdan bunu eləmək mümkündür. Ancaq təbii ki, bu imkanlar o qədər geniş olmadığından və çox güman gələ bu qaydalar da tətbiq olunub gedəcək. Nə var? QHT-yə fəaliyyət, tutaq ki, yoxlama aparıldı, fəaliyyət öyrənildi. Ancaq qanunvericilikdə QHT haqqında qanunvericilik, intizam məsuliyyəti müəyyən edilir, elə 30-cu maddənin özündə. İnzibati xətalar məcəlləsində, inzibati xəta üzrə inzibati tənbih kimi cərmələr, inzibati cərmələr müəyyən edir. İndi təsəvvür edir, yoxlamanı apardı, pozuntular çıxdı. Bu pozuntular üzrə həmi, deməli, intizam xətası kimi buna xəbərdarlıq verilə bilər. QHT-yə xəbərdarlıq, sadəcə adi xəbərdarlıq deyil. İkinci belə xəbərdarlıqdan sonra QHT bağlanıla bilər.
yaxud da ki, birinci xəbərdarlıq üzrə göstərilən pozuntular aradan qaldırılması qeydənin fəaliyyəti dayandırıla bilər məhkəmə qaydasında. Yəni, bu, məqsəd budur. Bu, budur. Yəni, çox sərt belə imkanlar var da bu şeylərdə. Eyni yani. Zamanda nəyə gətirən fikir? Eyni zamanda eyni pozuntu inzibati xətalar məcəlləsində inzibati xəta kimi müəyyən olunur. Belə çıxır ki, bir pozuntuya, bir əmələ görə indi qeydi həm intizam məsuliyyətinə cəlb olunacaq, həm inzibati məsuliyyətə. Bu konstitusiya ziddidir. Yəni bir əmələ görə bir dəfə məhkum ola bilərsən də, bir məsuliyyət ola bilər bunun. Bu məsuliyyət qarışır, tendensiya itir. Ona görə yaxşı olar ki, bax bu indi bizdə ictimai iştirakçılıq haqqında qanun var, yeni ictimai nəzarət haqqında qanun müzakirə olunur, prezident təfələrlə deyir, ictimai şuralar yaradılır. Bu ictimai nəzarət, ictimai iştirakçılıq haqqında qanunda həm də dinləmələr nəzərdə tutur. Bax, kompleks şəkildə artıq elə bir vəziyyət yaranıb ki, bu qeyti qanun vericiliyinin bir ciddi, çox ciddi bir ictimai dinləmələr aparılmalıdır. Və o vətəndaş cəmiyyəti, hökumət diyaloqu səslənir bu fikirlər. O diyaloqun ilkin forması kimi, məncə, bax, bu toplumda mövcud qeyti qanunvericiliyinin o buxovlardan azad olunması, qeyri-demokratik normalardan azad olunması, bu tip məsələlər bir danışıqların, hökumət danışıqlarının bir predmeti ola bilər. Bax, məncə, bu olmasa, nə hökumət, bax, bu şeylərlə istədiyinə çatmayacaq. Yəni, proseslər göstərir ki, bu inzibati metodlarının hər olunan məsələ deyil. Özü də Azərbaycanda heç bu proseslərin bu həddə gətirilməyinə ehtiyac yoxdur. Amma bu vaxta gedir atılan addımlar onu göstərir ki, QHT-lərin bir çox artıq fəaliyyətini dayandırmaq məcburiyyətində qalıb. Demək olar ki, işləmirlər elə sizin qeyri-hökumət təşkilatınızda. Yox, təbii, əlbəttə. Yəni, adı var, belə deyək, fəaliyyəti artıq demək olar ki, yox. Biz öz təşəbbüsümüzlə, nənsizlə təkliflər, kimlərsə müraciət edənlər, yardımlar, yardımlaşdırırlar ki, nə qrant var, nə bir şey var. Sadəcə biz gözləyirik ki, bu prosesdə bir belə deyək də, bu indi həm də pis odur ki, indiki vəziyyət donmuş bir vəziyyətdir, qeyri-müəyyən bir vəziyyətdir. Düzdür, nəticə ağırdır, mən nəzərdə tuturam indi gedən proseslərdə. Ancaq indiki proses don vəziyyətindən çıxmayıb. Yəni, buna bir ətalət vermək lazımdır. Hətta mən deyərdim ki, belə bir qeyri-müəyyən donmuş vəziyyətdən daha pis vəziyyət daha yaxşı olar. O baxımdan daha pis ki, yəni bunu qərəzlə də demirəm. Ki, heç olmasa proses çıxdı. Bilindi ki, bu proses indiki mərhələsindən müsbətə doğru getdi, yoxsa mənfiyə doğru getdi. Yəni, bu da bir şeydir. Ancaq belə qalmasa, ancaq bilinmir nədir. Belə görünür ki, hökuməti bu forma qani eləyir. Ən azından qaydaların da, yeni qaydaların da, çünki davamlı olaraq, ardıcıl olaraq tez-tez bu məsələlərə qayıtması, qanunlardan başqa yeni qaydaların tətbiq olunması, mən elə gəlir ki, bu ona hesablanır ki, ümumiyyətlə olmasın. Yəni, tənqid eşitmək istəmir hökumət. Ola bilər mi bu? Bax, belə qoyaq. Hökumət indi o tənqid edən QHT-lər ya onların haqqında cinayət işi var, ya liderləri həbsdədir, ya da fəaliyyət göstərənlər, yəni fəaliyyət göstərənlər belə fəaliyyətsiz formadadır. Heç bir şey eləmir. Ancaq bugün Azərbaycanı tənqid edənlər yoxdur mu? Əvvəlkindən də böyük tənqidlər var. Yəni, demək istəyirəm ki, proses göstərdi ki, problem QHT-də deyil, bunu QHT eləmir. Yəni, Azərbaycanda demokratikləşmə, proseslərin yaxşıya doğru inkişafı lazımdır, tənqidlər olmasın. Ancaq, dediyim odur ki, QHT-lər olmasa belə, indiki məqamda belə tənqidlər, mən indi izləyirəm mətbuatda, beynəlxalq təşkilatlar tərəfindən tənqidlər falan, bunlar əvvəlkindən daha çoxdur. Onda bunun adı nədir? Məncə, indiki prosesdə də, Ölə, beynəlxalq təşkilatlar tərəfindən də qoyulan məsələlərdən biri, bax, bu bir şey deyək, bu vəziyyətdən bir demokratik açılımın olmasıdır. Hamının istədiyi odur. Məncə bu dövlətdir, hökumət yox, dövlətdir. Çünki nə dəyir dövlətin imicinə dəyir, nə dəyir. Yəni, planlaşdırılmış bunu bir təhlili aparılsa, safçılığı olunsa, nəticə itibarilə müəyyən olunar ki, doğrudan bu cür təkliflər, qanuniyyəcin bu cür sərtləşdirilməsi, nəticədə nəyə gətirdi, çıxardı və onda məlum olar ki, yox, belə bir artıq siyasətdən imtina eləyib, yəni normal birləşmə yazıqlarının inkişafı istiqamətində real addımlar olmalıdır. Bax bu formada. Görünən odur ki, hökumət müstəqil qeydlərin fəaliyyətini özünə təhlükə hesab edir. Bunun üçün özünüz bayaq qeyd elədiniz, dövlət təhlükəsizliyinə təhlükət kimi bir cinayət işi də var idi ortalıqda, amma sonradan bu məsələ sizin dediyiniz kimi sübut olunmadı, tapmadı, amma demək olar ki, həmin QHT-lər sıradan çıxardılar. Dövlətin məntiqində bu var ki, hökumətin məntiqində bu var ki, pulu kim verirsə, sifarişi də o edir.
Onlar xaricdən pul alan GHT-lərdən ehtiyatlanırdılar o baxımdan ki, onları özlərinə təhlükə hesab edirdilər. İndi demək olar ki, bütün bunlar da demək olar ki, hamısı qapadılıb, bir çoxları ölkədən getməli olub, hətta burada olan GHT-lər, müstəqil GHT-lər də sıradan çıxarılıb. Bu məntiqi izah edə bilərsinmi? Niyə belə şübhələnirlər, bu dərəcə şübhələnirlər? Mənə elə gəlir ki, bu tendensiya, bu amil əvvəl daha çox qabardılırdı. Məsələ, hesablamalar vardı. Bu hesablamalarla, tutaq ki, Azərbaycan dövlətinin aldığı, dövləti deyəndə dövlət adından çıxış edən orqanlar vardı. Təhsil Nazirliyi var, başqalar. Yəni, bu qurumlar tərəfindən həmən donorlardan, xarici donorlardan alınan qrantların səviyyəsi GHT-lərin, hətta o müstəqil GHT-lərin aldığı qrantların səviyyəsinə müqayisə olunması deyil. O məntiqlə belə çıxır ki, onda dövlətin özü daha təhlükədədir. Çünki həmən adamlardan onlar da qrant alır. Məncə burada bu formada məntiq görmürəm. Mən daha çox burada güman elədiyim nədir? Bəzən görürsən, o məntiqə uyğun olmayan təkliflər gəlir qanunəciliyə, hüquqa uyğun olmayan bu zərər gəlir. Sanki bir qrup kənardan, ya hakimiyyət daxilindən, ya hansısa formada, maraqlıdır ki, güya ki, özünü hakimiyyətə, daha yaxın, hakimiyyətin ali orqanına da, belə deyək də, ali şəxslərinə, daha yaxın, daha canı yanan göstərmək üçün bu təklifləri sanki verirlər ki, bunlar nəticədə bunlarla bağlı, bu dövlətə belə bir təhlükə var idi, bunlar onu aradan qaldırdı, bu şeylərini. Yəni, olmayan yerdə əslində problem yaradırdılar. Bu ehtimal da var. Ancaq bunu da inandırmışdılar ki, bu qanunvericilik səviyyəsində bu olurdu, o olurdu, bu olurdu. Mən ilə gəlir ki, artıq o proseslər göstərdi ki, bütün bunlar, nə ehtimallar, nə şübhələr varsa, hamısı aradan getdi. Və artıq qeyri-hökumət təşkilatlarının dövlət, vətəndaş kimi, dövlət, vətəndaş cəmiyyəti kimi bir münasibətlər, sivil bir münasibətlər yaranmalı və bu münasibətlərdə də proseslər davam eləməli. Neçə ki, bu yoxdur, neçə ki, bu tip tutaq ki, qaydalarla, qərarlarla, qanuna dəyişikliklərlə, cərmələrin artırılmasıyla bağlı eləyəcək proseslər heç nə gətirib çıxar. İndi bir şey var da, indi o inzibati xətalar mədəlləsində o sərt dəyişikliklər oldu. Onu tətbiq eləməyə belə çıxıb qeydə də qalmadı. Yəni artıq hala gəldi ki, onlar da bir kağız üzərində qalan bir məsələ oldu. Məncə, yenə o fikirə gəlirəm ki, bu proseslər artıq keçib, yəni bu məsələlərə yenidən baxılmalıdır və mənə gəlir ki, proses normal, demokratik axarına düşməlidir. Əks halda... Bunun olacağına inamınız nə qədərdir? Təbii ki, adam inamsız olsa, heç nəyə bir ümid qalmır. Ümid axırda ölür. Və mən həm də vəkiləm. İndi mən həm vəkillik fəaliyyətimi daha çox gücləndirir, mənim ki, qeydə fəaliyyətimi. Çünki mən də qarşı bir gözləmə mövqeyindəyim. Əgər müəyyən ümidlərim olmasa, inamım olmasa, az da olsa o var. Mən... Öz o məntiqlə ki, burada danışdım ki, bax, bunlar, bu sübut elədi ki, artıq bu sondur. Bundan sonra yeni xət başlamalıdır. Bu başlayacaqsa, mən bu fəaliyyətdə olacağım, başlamayacaqsa yenə peşəkar hüquqşünas kimi, yəni öz fəaliyyətində, vəkilli fəaliyyətində fəaliyyətimi davam elətdim. Ancaq hələ ki, inamım ölməyib. Və bu səbkidədir, bir hüquqşünas kimi, bir vətəndaş kimi, bir QHT təmsilçisi kimi öz töhfəmi, təbii ki, o, İstər qrant haqqında qanuna, istər qeyd haqqında qanuna, istər bu qaydalarla bağlı məsələlərə, istər hüquqi şəxslərin dövlət qeydiyyatı və dövlət istəyir haqqında qanuna nə verə biləcəksə, harada xoş məram varsa, bu niyyət, bu məram dövlətdən gəlir, vətəndaş cəmiyyətindən gəlir, haradan gəlirsə, bu məram saftırsa, bu məram səmimidirsə, bu məram bizi inkişaf aparırsa, mən orada olmağa hazıram. Yəni, öz töhfəmi verməyə hazıram. Təşəkkür edirəm. Və o ümidlə daha çox belə özümə hazırlayıram ki, artıq dərk edilir ki, bu artıq bu nəticələr hökuməti qan eləmir. Və yeni xətt açılmalıdır və bu xəttdə hamı səmimi şəkildə fəal olmalıdır. Təşəkkürüm bildirəm Hafiz bəy, studiyamıza gəldiyiniz üçün və suallarınızı cavablandırdığınız üçün qonağımız Hüquq və İnkişaf İctimai Birliyinin sədri, rəhbəri hüquqşünas Hafiz Həsənov idi. Aktual verilişi burada öz işini yekunlaşdırır. Növbəti görüşlərdə ki, salamat qalın. Sağ olun.